Salam hörmətli tamaşaçılar, Azərbaycan televiziyasının canlı efirində əsas məsələ talk show'suna baxırsınız. Bugün tarixi gündür, Azərbaycan-Türkiyə qardaşlıq münasibətlərinin tarixində çox vacib günlərdən biridir. Belə ki, Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyib Ərdoğanın Azərbaycana rəsmi səfəri başlayıb və bugün Azərbaycan Respublikasının Prezidenti Müzəffər Ali Başkomandanımızla birlikdə Türkiyə nümayəndə heyəti, o cümlədən Türkiyənin dövlət başçısı, bizim mədəniyyətimizin paytaxtı olan Şuşa şəhərində səfərdədirlər, Qarabağımızda işğaldan azad etdiyimiz bizim tarixi torpaqlarımızda səfərdədirlər. Bugün həmən səfərin gedişatında hansı məsələlər müzakirə olunur, bununla əlaqədar Şuşa ilə bağlantılarımız olacaq. Eyni zamanda da studiyamızda ətraflı şəkildə Azərbaycan-Türkiyə qardaşlıq münasibətlərini məhz bu kontekstdən müzakirə edəcək. Beləliklə, qonaqlarımızı sizə təqdim edərək verilişimizə başlamaq istərdim. Azərbaycan parlamentinin deputatı Rasim Musavəyev. Rasim mənim, xoş gəlmişsiniz studiyamıza. Tarixi bir gündür, elə deyil mi Rasim? Və Murad Saadəddinov, siyasi şərhçimiz. Murad bəy, siz də salamlayıram studiyamıza, siz də xoş gəlmişsiniz. Yəqin siz də Rasim mənim razısınız ki, bugün çox əhəmiyyətli bir hadisələrin yaşanacağı gündür, yaşandığı gündür. Elə deyil mi? Tamamilə doğru deyirsiniz. Və qardaş Türkiyədən bizim bağlantımız olacaq hərbi siyasi ekspert Abdullah Ağar. Doğrudan deyirsiniz, belə bir mənzərəyə baxmaq, bu günləri, belə bir tarixi gündə hər iki hadisəni burada qiymətləndirmək lazımdır. Əlbəttə ki, 15 iyun hadisələrini, o cümlədən bugünləri bu tarixi səfərin, Türk dövlətlərinin, mən deyərdim ki, birliyinin nümunəvi bir tarixi bir səfərdir. Yəni, Azərbaycanın qərəbə çaldığı Şuşa şəhərində Türkiyanın, möhtəşəm bir böyük Türkiyanın prezidenti, hörmətli Sayın Cumhurbaşqanı Rəcəb Tayyip Ərdoğanın səfərini orada görmək, izləmək, bu həmi bizim üçün böyük qururdur. Hər bir Azərbaycanlı üçün, hər bir Türk üçün, hər bir Türk dövlətləri üçün. Mən istəyərdim ki, bizim qardaş Türk dövlətlərimiz də bunu izləsinlər, qiymət versinlər, görsünlər ki, bu iki Türk dövlətinin əməkdaşlığının nəticəsində hansı zirvələrə biz çatmışıq. Bu dünənləri biz hörmətli Cumhurbaşqanımız Rəcəb Tayyip Ərdoğanın Brüsseldəki səfərini izlədik. Biz orada gördük ki, nə boyda hörmətlə, nə boyda diqqətlə dünya böyük dövlətlərin rəhbərləri Türkiyə prezidentini orada qarşılayırdı. Və məhz o iclasda da dəfələrlə Dağlıq Qarabağla bağlı məsələləri bütün görüşlərdə cənab prezident qaldırmışdı. Hətta mətbuat konferansında da bir gözəl fikir söylədi ki, 30 il orada qan axıldı, 30 il ora zəbt olunmuşdu, amma bugünləri ora Türk dövlətlərin birliyi sülh gətirir, əminəmallıq gətirir və inkişaf gətirir. Bugündən sonra qoy hamısı baxsınlar, 30 il ərzində oranı dağdan, soyan, ora mina bastıranlar, baxsınlar ki, bax 6 ay ərzində artıq Şuşa necə inkişaf eləyir. Sanki şəhər Qarabağımız necə inkişaf eləyir. Üzü gülür. Bax, əvvəl də Şuşadan işğal devrində görüntüləri görürdük. Müqayisə oluna bilməz. Biz bu studiyada müharibə bitəndən sonra bildirirdik ki, qısa bir müddətdə tanımayacaqsınız o Qarabağı. Artıq o cizgiləri biz görürük. İnşallah Qarabağımız da inkişaf eləyəcək, Azərbaycanımız da inkişaf eləyəcək, Türk birliyi də inkişaf eləyəcək. Allah bizim rəhbərlərimizə, dövlətlərimizin rəhbərlərinə can sağlığı və gələcəkdə uğurlar versin. Murad müəllim, bu səfər bilirik ki, G7 ölkələrinin, yəni böyük yetdilərin sammiti keçirilmişdi Böyük Britaniyada. Daha sonra NATO-nun sammiti olmuşdu və Prezident Ərdoğan orada həmin sammitdə iştirak etmişdi. Yəni, bütün bu hadisələrin fonunda baş verir. Və həmin sammitlərin gedişatında müzakirə olunan məsələlər, qəbul olunan 25 kommunikə səhvlənməmsə qəbul olunmuşdu bu NATO sammitində. Yəni, orada 25 kommunikənin içərisində diqqət etdiyimiz sənədlər ki var, orada da bizim məsələləri cənab Ərdoğan önə gətirmişdi. Və bundan öncə də bizim liderlərimizin səsləndirdikləri ki, Prezident Əliyev də, İlham Əliyev də hər zaman Türkiyənin olmadığı tədbirlərdə Azərbaycan burada var deyirdi. Eyni addımları da Türkiyə atır. Bax, bunu necə müttəfiqliyimiz və beynəlxalq platforma nöqteyi nəzərindən şərh etmək mümkündür sizcə?
Bilirsiniz, bu bize hansı əlavə güc gətirir? Bilirsiniz, her zaman bizim prezidentler, istər Türkiye'nin prezidenti, istər Azerbaycan prezidenti bildirirler ki, biz bir xalqıq, iki dövləti. Ve her birimiz her zaman istənilən yerde bir-birimizin mövqelerini müdafiə edəcəyik. Siz çok güzel bildirdiniz ki, görüşlerin birinde Ermənistan tarafı Türkiye'nin tənqid edilirken, canan prezident, bizim prezidentimiz dedi ki, Türkiye burada yoktu ama ben buradayım. Ve onların lazımı cevabını vermişti. O cümleden de biz görürük ki, istər 44 günlük müharibə vaxtı, istər ondan evvel Türkiye'nin prezidenti Cənab Erdoğan tarafından dəfələrlə Azerbaycan'ın mövqeyi istənilən platformalarda en yüksek seviyede müdafiə olunurdu. Ve biz dünən keçirilən samitte de bunun şahidi olduq. Mətbuat konferansında o açıq aydın bildirdi bu barədə öz fikirlərini də və hətta iki tərəfli görüşlər orada keçirilib, Amerikan prezidentinə görüş keçirilib, Fransa prezidentinə görüş keçirilib, Böyük Britaniyanın başnaziri ilə, Almanya'nın kansleri ilə. Heç şübhəsiz ki, o görüşlərdə də Azərbaycanın ədalətli mövqeyini, Cənubi Qafqazda gedən prosesləri məhz Azərbaycanın maraqları tərəfindən müdafiə olunub. Ve bir meseleye de toxunum ki, summitdən evvel müəyyən problemler elə bir ki, mətbuatda danışırlar güya NATO ilə Türkiye arasında. Ama summitin nəticələri onu göstərdi ki, ve açıq aydın Biden de öz fikrində bildirdi ki, biz borcluyuq her zaman Avropanı, Türkiyanı ve Kanadanı müdafiə eləmək. Ve günləri de NATO bir mənalı olarak bildirir ki, onun şərq sərhədlərində en güvendiği kuvvet Türkiye'dir ve bunun için istenilen yardım edilecek. Hatta neyin ki bu regionda, hatta ondan da oyuna geçip bugünleri Afganistan'da olan vəziyyətlə bağlı NATO, o cümleden Amerika Birleşmiş Ştatları en büyük belediye stafkanı ümidi Türkiye besleyir. Ona göre Amerika koşunları oradan çıkıp, ama Türk koşunları oradan çıkmıyor. Bilirsiniz ki artık Türkiye, Afganistan'da, Kabul'da en vacib strateji nöqtə olan aeroportu Türk kuvvetleri nəzarətə götürüblər. Ve Pakistan'dan, hatta Macaristan'dan bir yerde onun təhlükəsizliyini təmin edəcəklər. Bu baxımdan Türkiye bugünleri artık global bir, büyük bir gücə çevrildi. Murad müəllim, siz ermənilərin bu vəziyyətini bir, mən bilirəm, verilişdən öncə də bildirdiniz ki, segmentlərə baxmışsınız, nələr yaşayırlar və o deyirdiləri verməyəcək. Dəhşətli mənzərə yaranıb orada. Bəli, mənim üçün bir maraqlıydı, görüm erməni mətbuatı nə yazır. İlkin olaraq açdığım bir məqalənin başlığı məni nəzərimi cəlb elədi. Orada məqalənin adı beləncə nə idi? Artıq bizim dəhşətli yuxularımız reallaşmağa başlayır. Bu erməni tərəfi hələ başa düşmür ki, siz hələ indiyənəcən yuxudan ayılmamışsınız. Artıq siz bu müharibəni çoxdan uduzmuşsunuz. O zaman hələ bu müharibə başlamamış Azərbaycan-Türkiyə əməkdaşlığı formalaşanda, Azərbaycan-Türkiyə ilə bağlı birgə böyük qlobal iqtisadi layihələri həyata keçirdəndə siz artıq bunu uduzmuşdunuz. Siz onunla da anlamırdınız. Bugünlərdə sizin bəzi siyasətçiləriniz, Rasim mənim düz deyir o, Kaçaryan odur, nəsə danışır, Sarkisyan odur, nəsə. Yenə də anlaya bilmirsiniz qlobal vəziyyət necədir, qlobal vəziyyət necə dəyişilib. Hərdən birdən mən eşidirəm, onlar deyəndə ki, biz Zəngəzur koridorunu açmayacağıq. Məni biraz gülməyə tutur. Sonra görürüm, özləri də düzəldirlər ki, yox, biz koridor açmayacaq, biz yol açacaq. Adın başqa cürünə qoyun. Onlar anlamırlar ki, artıq bu məsələlər hamısı həll olunub və Ermənistan sizinlə, sizin siyasətçilərinizlə heç kəs onun fikirlərinə diqqət yetirməyəcək. Artıq məsələlər Türk dövlətlərinin, Türk birliyinin şərqə inkişafından gedir. Rasim müəllim bayraqlara toxundu, bayraqlar məsələsinə. Mən də istəyirdim bu məsələ ilə bağlı fikirlərimi söyləyib. Bəli, bugünləri bayraqlar dünyada ən unikal, ən müasir, zərbə vuran, pilotsuz uçaq aparatıdır ki, hansı ki, müharibə vaxtı öz effektivliyini təsdiq elədi. Və biraz hadisələri qabaqlamaq istəyirəm. Artıq bir iki aydır danışıqlar gedir. Çox ehtimal ki, bugünlərə bunu elan olunacaq ki, artıq Türkiyə özünün ən aparıcı, ən müasir bayraqdar tipli pilotsuz aparatının Azərbaycanda istehsalına başlayacaq. Yəni, qardaş Türkiyəmiz özünün ən müasir silahını da bizimlə bölüşür. Bizim təhlükəsizliyimiz üçün, Azərbaycanın güclənməsi üçün, siyasi, iqtisadi, hərbi cəhətdən inkişafı üçün
Ona göre bu bakımdan Türkiye-Azerbaycan emektaşlığının perspektifleri çoktur. Biz hiç düşünmediğimiz kadar bizim kabağımızda yollar açılır. İnşallah gelecekte biz bunu hamısını göreceğiz. Azerbaycan ordusu dedi ki, faktik olarak dünyada en muasir dövüş nece gedir, onu hamıya gösterdi. Tamam. Ve ikinci bir ordu yoktu, onun sözleri. Böyle təlimde yok, konkret netice göstererek. Rasim Əlim sözlərinə sadaladınız hərbi belə deyək, gücümüzün amirlərini. Buraya bir de Azərbaycan əskərinin döyüş ruhunu əlavə eləmək lazımdır. Tamamıyla qəhrəmanlığını göstərmək lazımdır, elə deyilmi? Tamamıyla doğrudur. Biz 3000 dənə şəhid vermişik. Ama cənab prezidentimiz hər dəfə deyir ki, Ermənistanın 10.000 dənə dezertiri olmuşdu. Ama Azərbaycan ordusunun bir nəfər də döyüşdən yayınmamışdı. Siz fikir verin. Ermənistan Dağlıq Qarabağda özlərinin verdiyi məlumata görə döyüşlərin birinci həftəsində artıq 2000-ə yaxın fərari var idi onlarda. Və onları aparıb Ağdərədə gizlətmişdilər ki, o bir əskərlər bunu görməsinlər. Bugünlərə onlar o fərarilərinə, 5000-dən çox fərarilərinə onlar amnistiya aktı tədbiq eləyiblər. Ona görə ki, hətta onları məsuliyyətə cəlb eləyə bilmirlər ki, o qədərdir. Bu nə deməkdir? Bu deməkdir ki, bunların ordusunun üçdə biri dezertir imiş ki. Bu bir tərəfi, ikincisi, gələcəyimizi düşünəsi. Baxın, görün, cənab prezidentimiz nə deyib? Biz ordumuzu Türkiyə modeli üzrə formalaşdıracaq gələcəkdə. Rasim müəllim demiş ki, Türkiyə ordusu artıq regionda, hətta NATO-nun içində ən güclü ordulardan biridir. Daimi döyüşlərdə iştirak eləyə-eləyə öz imkanlarını müasirləşdirərək, istər texniki baxımdan, istər şəxsi heyət baxımdan. Bu baxımdan da Azərbaycan üçün çox böyük nümunə var və Azərbaycan uzun müddət idi, istər müasir texnikadan istifadə edirdi və bizim xüsusi təyinatlarımız Türkiyədə təlimləri keçmişdilər. Biz onları gördük, onlar həmən bax bu Şuşanı silahsız bıçaqla, tapanca ilə alan bax o həmən xüsusi təyinatlarımızdır. Bir yerdə Türkiyədə hazırlıq keçən bizim qardaşlarımızdır. Allah onlara can sağlığı versin. Şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə də can sağlığı arzulayırıq. Mən bunu söylədim, 2018-ci ilə qədər bu adamlar idi. Tamamilə doğrudur. Mən o sizin sözünüzə ki, o deyib ki, güllə çaxmalıdır, mən Paşinyanın sözünün cavabını mən istəyərdim işıqlandı. Paşinyan özü ona qayıdıb demişdi ki, sən Milli Təhlükəsizlik Naziri olan vaxtı gəlib terrorçular parlamentdə bizim spikeri gülələmişdilər. Onda niyə özü və güllə atmırdı? Yəni, rəsmən düz demişkən, bu seçki qabağı bunlar bir-birlərini ittiham eləyirlər. Özdə ki, biz görürük ki, bu ittihamların səviyyəsi də artıq bunlar keçirilən söyüşlərə, təhqirlərə, istənilən alçaq-alçaq ifadələrdən istifadə edirlər. Bu da onların iç üzünü, simalarını tamamilə çırpaqlığı ilə göstərir. Yəni, Qarabağın bərpası məsələsində Türk şirkətlərinin iştirakı. Artıq bu prosesdə yaxından iştirakçıdırlar, amma həm də böyük təcrübələri var. Yəni, dünyanın bir sıra ölkələrində, nəhəng dövlətlərdə belə, super güclərdə belə çox ciddi tikinti layihələrini, böyük tikinti layihələrini həyata keçiriblər. Qarabağda nədən olmasın, elə deyilmi? Yəni, burada da bərpa olunacaq, yenidən cənnət diyarına çevriləcək, Qarabağda da qardaş ölkənin şirkətlərinin iştirakı geniş şəkildə bundan sonra da təmsil olunacaq və faydalı olacaq, elə deyilmi? Tamamilə doğrudur, düz. Türkiyə tikinti şirkətlərinin böyük təcrübəsi var. Artıq biz onların Avropada tikinti işlərinin yüksək texnologiyalı tikintilərdə iştirakını görmüşük. Rusiyanı götürsək, demək olar ki, Rusiyanın böyük əksəriyyəti texnoloji baxımdan çətin bir olan projelərin hamısını Türk şirkəti, tikinti şirkəti həyata keçirdik. Və biz bu günləri görürük Qarabağ ərazisində də onların işinin bir üstünlüyü də var. Onlar xəttindən artıq tez vaxtda bir sifarişdə həyata keçirə bilirlər. O cümlədən də keyfiyyətli. Baxın, görün, orada bizdə tonelləri var. O tonellər çətin bir məsələdir. Onun gelajı problemlər ola bilər, filan ola bilər. Qısa müddətdə onları həyata keçirmək. Sonra biz gördük dünənləri artıq Füzuli hava limanının böyük hissəsi artıq uca hazırdır. Bunun hamısının bir hissəsində Türk şirkəti həyata keçirir. Bir məsələyə də mən əlavə eləyərdim. Rasim müəllim... Yəni, yeni texnologiyalar gətirirlər ölkəmizə. Tamamilə doğrudur. Hələ ona mən toxunmaq istəyirəm ki, Azərbaycanın əməkdaşlığı bir də rəqəmsal texnologiyaların inkişafında bütün Türk şirkətləri aktiv fəaliyyətə başlayıblar. Hətta bu yaxın dövrlərdə başlayacaqlar Azərbaycanın özünü data centerlərini inkişaf elətdirmək. Bütün biz hamımız sosial şəbəkələrinə istifadə eləyirik. Amma biz
bizim orada olan məlumatlarımız hamısı başka bir dövlətlərin ərazisindəki olan data centerlerde yerleştirilir. Bax, bu data centerleri Türkiye'nin texnologiyalar vasitəsini Azərbaycan özündə yerleşecek. Sabah biz Zəngəzur koridorunu açacağıq, orada bizdə yol olacaq, dəmir yol olacaq. Oradan internet kabillere salacağıq vesaire vesaire. Burada büyük bir inkişaf için istiqamət yolları var ve ben hesab edirəm ki onu hayata geçirden her tərəfli Türkiye şirketleri nail olabilirler bunu. Axı gözlerinin qabağında Gürcistan'da bir nömrəli investor Azerbaycan, ikinci nömrəli Türkiye. Batumu demək olar ki çiçeklendirip müasir bir şəhərə çevrilen Türk biznesidir. Bunlar hamısı axı göz qabağındadır. Ermənilər isə demək olar ki Yerivanın mərkəzindən başqa qalanı hamısı Sovetin dağılmış bir şəhərləridir. Yaman gündədir. Rasim əlim, siz bu Batumdakı investisiya da dediniz. Bir məsələ mən toxunum. Bu yaxınlarda müsahibəsində Kaçaryan bildirmişdi ki biz imkan verməməliyik ki Türkiyə ilə bizim sərhədlər açılsın. Biz sərhədləri açsaq Ermənistan Acariyaya çevriləcək. Fikir verirsiniz? Onların liderləri istəmir ki Ermənistan inkişaf eləsin. Onların liderlərini maraqlandırmır olan əhalisinin həyatı. Orada digər tərəfin, Murad, mən unutmayın, onun çıxışını mən də görmüşdüm. O deyirdi ki, Ermənistan Türkiyənin tamamilə vassalına çevriləcək. Yəni Türkiyənin bir əhalisi. Və indi vassalıdır. O daha mı vassal olub da? Ağlı deyirdi, çatmır. Yəni, bu cür ağlı çatmır ki. Belə bir politologiyada ifadə var ki, balaca dövləti, hansı bir böyük dövlət, böyük qonşusu həzm etmək istəsə, balaca dövlətin şansı yoxdur. Trasyanın çıxışını, Murad əmi, siz də görmüşsünüz. O deyir ki, bizim Azərbaycanla və Türkiyə ilə münasibətləri düzəltməkdən başqa şansımız yoxdur. Dövlətimiz məhv olub gedəcək, tarixin belə deyək, qaranlıqlarına qovuşacaq. Amma Rasim müəllim doğru söylüyor, onu başa düşmək istəyən, görmək istəyən yoxdur ki. Və vaxt biz, biz nə istəyirik? Biz demirik ki, Ermənistanı belə deyək, tamamilə işğal eləmək istəyirik, ərazini tutmaq istəyirik. Yox, əməkdaşlıq təklif edir, o cümlədən Türkiyədə. Vaxtı ilə Terpetrasyan o addımları həyata keçirmək də istəyirdi hakimiyyətdə olanda. Bizim cavanların yadına gəlməz, Rasim müəllim yadındadır. O Amerika Birləşmiş Ştatlarının təhlükəsizlik köməkçisi vardı prezidenti Strop Talbot. Səfər etmişdi Azərbaycana, Azərbaycanda danışıqlar etmişdi, Ermənistana danışıqlar etmişdi və onun təyyarəsi göyə qalxandan sonra məhz bax bu Kaçaryan qrupu orada o terraktarı törətmişdi. O spikeri öldürmüşdü, parlamentdə o cinayəti həyata keçirmişdi. 99-cu ildə. Bəli, və nəticədə hakimiyyətə gəlib bütün o proseslərin qarşısını almışdı. Termini siz dediniz, əlbəttə ki, türklərin arasında qardaş termini hər zaman istifadə olub. Yəni, beynəlxalq münasibətlər sistemində mən oxumuşam, bunu görürüm. Amma beynəlxalq münasibətdə yoxdur. Bəli, yox. Amma mən istədim, bax, istifadə olunub. Yadınıza gəlir, Sovet dövründə deyirdilər, Bratski istiran. Respublikalar, qardaş respublikalar deyirdilər. Amma siz deyirsiniz, bu Türk... Amma o sözdeydi, bu reallıqdadır. Bəli, reallıqda isə, bu reallıqda biz də deyəndə ki, qardaşıq, qardaş nədən ibarətdir? Bax, bu 44 günlük müharibədə biz Türkiyənin əsl qardaş olduğunu gördü və hiss elədi. O zaman ki, Türkiyə NATO ölkəsi ola ola, NATO-nun icazəsi olmaya olmaya, NATO-ya məxsus olan F-16 təyyarələri Bakıda endirdi və üçüncü qüvvələrə açıq aydın mesaj göndərdi ki, kim bura müdaxilə eləsə, Türkiyə ordusu ilə üzbəüz dayanacaq. Bax, bunu siz dediyiniz, bax, o indidən politologiya terminlərində salmaq olar ki, qardaşlıq nə deməkdir? Yəni, qardaşın vəziyyəti çətin olan vəziyyətdə ona dəstək olmalıdır. Biz görmüşük, çox müxtəlif müqavilələr görmüşük. Ukraynanın təcrübəsini götürək. Ukraynadan nüvvə silahı çıxadanda ABŞ, İngiltərə, sonra da Fransa qoşuldu. Bir saziş bağladılar ki, Rusiya ilə bir yerdə ki, biz büyündən sonra Ukraynanın ərazi bütövlüyü suverenitinin təminatçısı olacaq. Amma Ukraynadakı prosesləri biz görürük, o təminatçılar haradadır? Ortalıqda müqavilələr də var. Ona görə biz qardaşlıq... Ona görə deyəm... də burada, Murad müəllim, yəni önəmli məqam həm də ondan ibarətdir ki, bizim dövlətimizi idarə edən Prezident İlham Əliyev xarici siyasət kursunda bu parametrləri dəqiq nəzər alıb. Və o dəqiqliklə həyata keçirilən siyasətdir ki, bugün Azərbaycan-Türkiyə münasibətlərini ən yüksək zirvələrə çıxardım. Yəni, bu da faktdır. 93-cü ili yadımıza salaq. O devirdə də münasibətlərimiz var idi. Amma açıq demək lazımdır ki, proseslərdə bu cür açıqdan dəstək ifadə olunmamışdı. Yəni, əgər belə xatırlayırsa... Yəni, siyasi rəhbərliyi Türkiyədə o dövrdə
o riskleri boyunlarına çekmeden yayılmıştı. Yani açık şekilde gelip Azerbaycan'la çiğin çiğine durmak ve yada salmak istedim ki onda Şapışnikov o Birleşmiş Ordu SNG'nin, MDB'nin ordusunda hedelemişti Türkiye'ni ki Türkiye müdahale etse bu 3. Dünya Muharibesine getirip çıkarabilir. Bu cür şeyler ehtiyatlanmıştılar. Ancak söhbət təkcə həm liderler değişip yani o dövrde Azerbaycan'da Əbülfəz Elçibeydi de daim istiyirdi ve nümayiş edirdi öz kardeşliğin Türkiye ancak istenilen desteği elde etmedi. Ancak liderler de değiştirilip ve aynı zamanda devletlerimiz dahi değiştirilip. Türkiye 30 yıl bundan önce olan Türkiye değil. Defelerle güdretli bir devlete çevrilip. Azerbaycan da 90-cı illerin evvelindeki Azerbaycan değil. Bu da, yani Azerbaycan da qudret sahibi olub. Bu da ölkəmizin tarixi bir naliyyətidir. Çünkü karşı tərəf bunu hətta inkar edirdi. Elə deyilmi? Yani burada məhz bizim prezidentimizin uğurlu diplomatik siyasi liderliği öz rolünü oynadı. Tamamıyla doğrudur. Elbette ki bizim prezidentinin burada rolu çok büyüktü. Uzun müddətdir Azerbaycan'ı böyle bir güclü dövlətə çevirib, iqtisadi cəhətdən, Cənubi Qafqazda lider dövlətə çevirmək və geopolitik baxımdan güclü bir dövlətə çevirmək, bunlar hamısı bir mənalı olarak Cənab Prezident İlham Əliyevin xidmətləridir. Və məhz bunun nəticəsi itibari olarak biz bu 44 günlük müharibədə 30 il hazırlaşmış Ermənistan və ona həvadarlıq eləyən böyük dövlətlərin hərbi istehkamlarını, ordusunu filanını biz qırdıq töktük. Bu baxımdan bizim prezidentin çox maraqlı bir beynəlxalq siyasəti var. Mən bunu həmişə vurğulayıram. Fikir verin, Azərbaycan yerləşib elə bir regionda ətrafda olan dövlətlərin hərəsinin bir-birinə problemləri var. Bəziləri hətta bir-birinə düşmandılar. Amma bizim ölkəmiz onların hər birinə elə bir ayrıcılıqda münasibətlər qurub, məhz onları iki tərəfli maraqlardan irələ gələrək. Nəticə etibarilə Azərbaycanın hamısının çox gözəl münasibətləri var. Məsələn, baxın, İranın ABŞ-la münasibətləri necədir? Amma bizim İranla da, ABŞ-la da çox gözəl münasibətlərimiz var. Rusiyanın Gürcüstanla problemləri var ciddi, amma bizim Rusiyayla da Gürcüstanla çox yaxşı münasibətlərimiz var. Bu hamısı onun göstəricisidir ki, düzgün siyasətin qurulması. O cümlədən biz götürək Türkiyənin rəhbərini, liderini. Vasim müəllim toxundu ki, 30 il bundan əvvəlki Türkiyədə bəli, o liderlər Cənab Erdoğan kimi müstəqil deyildilər. Onlar aslıydılar, NATO'dan aslıydılar, ABŞ'dan aslıydılar və s. və s. Bugünləri Cənab Erdoğan'a bəzi qüvvələrin xoşu gəlmir. Nə üçün? Ona görə ki, müstəqil siyasət aparır. O siyasət də nədən irəli gəlir? Məhz Türkiyənin və ona qardaş olan ölkələrin maraqlarından irəli gələn siyasət. Bu baxımdan hər iki liderimiz, istər Prezident İlham Əliyev, istər Prezident Rəcəb Tayyip Erdoğan, müstəqil liderlərlə, ona görə də onların arasında olan əməkdaşlıq birbaşa olaraq hər iki dövlətin, millətinin maraqlarından irəli gələn siyasət həyata keçirdirlər. Mən hesab edirəm ki, bu Türk birliyinin yaranmaqda olan gələcəkdə böyük Türk birliyinin bünləri, əsasların qoyulmuş ilkin qələbənin göstəriciləridir. Çox sağ olun, mən sizin hər ikinizə minnətdarlıq eləmək istəyirəm. Hələlik, əziz tamaşaçılar, qonaqlarımızı bir daha xatırladım. Rasim Musabəyov və Azərbaycan Parlamentinin deputatı Murad Saadəddinov siyasi şərhçimiz. Hər ikinizə minnətdarlıq eləmək istəyirəm. Və təbriklərdən sizə də düşür, millətimizə də düşür. Çox sağ olun.